Bir gün eşidəcəyik ki, bizim axtarışa verib hələlik tutmadığımız arayı ki, Balasanyanı xarici veya erməni muzdular özləri gülləliyib. Bu dəqiqə ermənilərin əsas işi gücü Rusiya sülh məramlıları vasitəsilə Qarabağdakı xarici muzduları çıxarmaq problemini həll etməkdir. Rusiya özü Wagner muzdularını tam çıxardıb torpaqlarımızdan. Bunu moderator Razın əməkdaşı ilə söhbətində politolog Cümşüd Nuriyev söylüyüb. Siz hesab edirsiniz ki, Azərbaycanın Qarabağ və Şərqi Zəngəzur torpaqlarında indiyə dək Wagnerçilər olub, sualına cavabında siyasi şərhçi belə deyib. Bəli, Rusiya onları 44 günlük savaş zamanı torpaqlarımıza yerləşdirib. O vaxt bu haqda ciddi informasiyalar səsləndirilmişdi. İndi də Moskva istəmir ki, Azərbaycan ordusunun əlinə qeyri-qanuni yollarla, sənədlərlə gəlmiş bir Rus keçsin. Ümumiyyətlə, son məlumatlara görə 2-ci Qarabağ müharibəsi zamanı Qarabağa toplanmış 18 min ümumi silahlıdan təxminən 3-5 min nəfəri qalıb. Qarabağdakı ermənilərdən isə uzağı 1000-2000 nəfər silahlı var. Qalan 1000-2000 nəfər PKK, YPG və PJK ünsürləridir. Eyni zamanda Livandan olan onlarla erməni muzlusu qalıb. Bəzi erməni saytlarının yazdığına görə, hazırda Ermənistan və Xankəndindəki separatçı terrorçu qurum o muzlulara vəd etdikləri aylıq muzdu 1000-1500 dolları ödəyə bilmədiklərindən həmin terrorçular etiraza qalxıb. Həmsöhbətimiz erməni elitası sayılan qüvvələr arasında ciddi qarşıdurma yaşanmasından da bəhs edib. Artıq xaricdəki erməni diasporu Qarabağ üçün ianə toplamaqdan imtina edib. Onlar deyir ki, 10 illərlə toplayıb yolladığımız milyonlarla bir iş görə bilməmişsiniz, bizə kələk gəlmişsiniz. Hazırda ermənilərin elitası sayılan qüvvələr, erməni kilsəsi, Daşnakstyun və Asala arasında ciddi gərginlik var. Hər biri öz maraqlarının ödənilməsini tələb edirlər. Bilirsiniz, para elə bir şeydir ki, qardaşı qardaşa düşmən edir, qalmışdı erməni ola. Hazırda kilsə deyir ki, pul vermirəm, yığılmayıb. Separatçı rejimə yalnız biraz Amerikadakı Ermənilər Birliyi, ANKA yardım edir. Bir də Rusiyadakı milyarder Ara Abramyan. Onların da resursları tükənmək üzrədir. Bir yandan da xarici muzdular hesablarını tələb edir. Paşinyan həmin muzdulardan tam imtina edib, deyir ki, kim sizi Qarabağa gətirib, probleminizi onunla həll edin. Ortada qalıb Arayik Arutunyan, Vitali Balasanyan və s. kimi separatçı rejim rəhbərləri. Və belə getsə, inşallah Qarabağdakı separatçı terrorçu qruplar özləri bir-birini qıracaqlar. Bir gün eşidəcəyik ki, bizim axtarışa verib hələlik tutmadığımız Arayiki, Balasanyanı xarici və ya erməni muzdular özləri güllələyib deyə politoloq vurğulayıb.